Növbəti sünnə əməllərdən, dəyərli qardaşlarım, 33-cü hər hansı bir yerdə qonaq olanda və yaxud da hər hansı bir yerə mənzil başına və yaxud da hər hansı bir yerə çatdıqda Auzu bi kəlimətillahi təmməti min şərri mə xaləq bu zikri söyləmək bu Allah Rasulunun sünnəsidir. Necə ki gəlir ki hədislərdə ki Əbu Hurayra radiyallahu anhdan və həmçində digər sahabələrdən onlar deyərdi ki Allah Rasulü bizlərə belə buyurdu. Kimdir bir mənzil başına çatdıqda və yaxud da hər hansı bir yerdə qonaqladıqda bu kəlmələri söyləsən. Auzu bi kəlimətillahi təmməti min şərri mə xaləq. Yəni, yaratdıqlarının şərindən Allahın kamil kəlmələrinə sığınıram. Və əgər deyir, bu zikri həmin o mənzil başına çatdığı yerdə söyləyərsə, o yerdən ayrılana qədər heç bir zərər ona toxunmaz. Heç bir zərər ona toxunmaz. Və başqa rəvayətdə gəlib ki, Əbu Hurayra radiyallahu anh deyir ki, bir nəfər gəlir Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına və deyir ki, ya Rasulullah, dünən deyir, əqrəb deyir, məni sancmışdır, deyir. Və deyir ki, başqa rəvayətdə gəlir, bütün bir gecəni ağrıdan yata bilmədim. Və Allah Rasulü ona deyir ki, əgər deyir, axşamladığın yerdə üç dəfə, həmçin bu zikir, axşam zikirlərin içərisində gəlir üç dəfə söyləmək. Həmçin bu zikir, axşam zikirlərin içərisində, yəni əsrdən sonra üç dəfə söyləmək gəlir. Deyir, əgər bu kəlmələri söyləsəydi, yəni Allahın izni ilə heç bir şey sənə zərər toxunmazdır. Heç bir şey sənə zərər toxundurmazdır. Başqa bir rəvayətdə gəlib ki, sahabələrdən biri ilan yoxsa əqrəb onu sancır. Və biri soruşur ki, ondan bəs deyir, axı sən deyirdin axı, bu zikri söyləsən sənə heç bir şey zərər toxunmaz. Allah Rasulü buyurub axı, o deyir ki, məndir həmin günü, yəni əqrəb sancdığı günü məndir o bu zikri söyləməmişim, yanından çıxmışdı söyləməkdir. Subhan, yəni baxın zikrin fəzilətinə. Ona görə də insan yad bir yerə getdikdə və yaxud da harasa bir qonaq aladığında başqa bir yerə, başqa bir ölkəyə bu zikri söyləsə, ta o yerdən ayrılana qədər ona heç bir zərər toxunmaz. Yəni Allah Subhanahu wa Taala o insanı qoruyar.